Salam, mən Akşin Masiyev. Bu gün sizlərə YouTube təcrübələrimdən danışacağam. Əgər YouTube kanalınız pul qazanmaq üçün 4000 saat izlənməyə ehtiyac duyursa, doğru videodasınız. İndi sizə bunu necə daha tez əldə edə biləcəyinizi qısa və aydın şəkildə izah edəcəm. İlk vacib məqam trend olan, yəni insanların axtardığı mövzularda video çəkin. Maraqlı başlıq və diqqət çəkən görüntü hazırlayın. İzləyicinin diqqətini ilk 5 saniyədə çəkməsəz, baxış aşağı düşəcək. İzləmə müddətini artırmaq üçün videolarınızın əvvəli, ortası və sonu maraqlı olmalıdır ki, insanlar yarımçıq çıxmasınlar. Playlist düzəldin. Videoları ardıcıl izləyənlər sayəsində izlənmə saatı sürətlə artır. Videolarınızı dostlarınızla sosial şəbəkələrdə paylaşın. Canlı yayım edin. Canlı yayım izlənmə saatını inanılmaz dərəcədə artırır. Əsas məsələ isə davamlılıqdır. Bir neçə video ilə gözləməyin. Planlı çalışsaz 4000 saatı keçmək düşündüyünüzdən daha asan olacaq. Uğurlar.